Salam, hər vaxtınız xeyir. Aktual verilişinin növbəti buraxılışı efirdədir. Aktual verilişinin bugünkü qonağı iqtisadçı ekspert Məhəmməd Talıblıdır. Məhəmməd bəy, xoş gəlmisiniz studiyamıza. Məhəmməd bəylə, biz bugün manatın ucuzlaşması barəsində, devalvasiya barəsində danışacağıq. Azərbaycan Mərkəzi Bankının yaydığı bəyanatda bildirilir ki, uzun müddətli xarakter daşıyan xarici iqtisadi şokların güclənməsini nəzərə alaraq tədiyə balansının tarazlaşdırılması, ölkənin valyuta ehtiyatlarının kritik səviyyədə qorunması, milli iqtisadiyyatın beynəlxalq rəqabət qabiliyyətinin təmin olması məqsədilə Azərbaycan Mərkəzi Bankının idarə heyəti 21 dekabr 2015-ci il tarixində üzən məzənnə rejiminə keçilməsi barədə qərar qəbul edib. Bu qərarı əsasən manatın məzənnəsi başlıca olaraq valyuta bazarında tələb və təklifin nisbət müəyyən edən fundamental amillərin təsirinə uyğun olaraq formalaşacaq. Mərkəzi Bankın valyuta bazarında iştirakı isə bu rejimə uyğun həyata keçiriləcək. Çoxdan gözlənilən qərar idi. Bunu ötən ilin fevral ayından bəri, ilk devalvasiyadan bəri söyləyən ekspertlər var idi. Amma bunun qarşısını almaq o vaxtdan bəri mümkün deyildimi? Təbii ki, Mərkəzi Bankına həyata keçirdiyi siyasət açığı sistemli və ardıcıl bir siyasətin nəticəsi olaraq meydana çıxmadı. İlk vaxtlar əgər Mərkəzi Bank ilk olaraq manatın devalvasiyası ilə bağlı spontan bir qərar verilsə, söhbət 21 fevral 2015-ci il qərarından gedir. Həmin ərəfədə bilirsiniz ki, bazar iştirakçıları demək olar şok vəziyyətinə düşdü. Bəli. Bazarda işgüzar aktivliyi xeyli azaldı, süslü hökm sürdü. Və nəticədə sanki bazar iştirakçıları nə edəcəyi ilə bağlı heç bir qərarı yox idi. Və indiki qərar da təbii ki, bu baxımdan daha sərt və radikal qərar oldu. Çünki əgər indiyə qədər hər hansı bir mərkəzi bankı yürütdüyü siyasət və ya monetar tənzimlənmə alətləri ona gətirib çıxarmalı idi ki, yaxud manatın üzən məzənniyə vaxtında keçirilməsi, yaxud yumuşaq devalvasiya siyasəti həyata keçirilməsi. Əgər 21 fevralda yumuşaq devalvasiya keçidlə bağlı Mərkəzi Bankın qərarı olsaydı, ölkədə bazar iştirakçılarında bu qədər qeyri-müəyyənlik, eyni zamanda ikinci devalvasiya hazırlıq bu qədər istimai rəyi silkələməzdi, o cümlədən bazar iştirakçılarda. Əgər hökumət doğrudan da üzə məzəyinə keçməklə bağlı siyasəti var idisə, onda birinci devalvasiya da imtina etməli idi. Çünki hər iki addım biri-birini bir çox hallarda təkzib edirdi. O baxımdan qiymətləndirəndə təbii ki, Mərkəzi Bankın bu baxımdan açığı mən düşünürəm ki, məsuliyyət öz üzərinə götürməsi ilə bağlı mənim riskləri var idi. Və ona görə sadəcə olaraq həmin dövr üçün daha sərt bir addıma ehtiyac yarandı. İndi artıq daha ikinci üzən məzənnə ilə bağlı verilən qərarın isə düşünürəm ki, kökündə duran amil budur ki, əgər Mərkəzi Bank indiki halda, əgər 2015-ci il fevral ayında mövcud ehtiyatları 15.4 milyard manat idisa, faktiki olaraq bugünkü vəziyyətə 5.5 milyard manatdan söhbət gedir. Yəni 10 milyard manat bu müddət ərzində tamamilə Mərkəzi Bankın aktivləri əriyibdir. Aha. Əgər Mərkəzi Bank həyata keçirmə siyasətinin konkret hədəfləri ondan ibarət idisə ki, biz üzən məzənniyə keçidlə bağlı hazırlıq həyata keçiririk, onda bu məntiq baxımından 10 milyardı itirmək ehtiyac qalmayacaqdır. İkincisi, iqtisadiyyat buna uyğun olaraq hər hansı bir platformada inkişaf edəcəkdi, amma bu da baş vermədi. Demək ki, əslində Mərkəzi Bankın bir çox hallarda biri-birini tamamlamayan addımları nəticə etibarilə onu deməyə imkan verir ki, Mərkəzi Bank sadəcə konkret monetar hədəfləri yoxdur bu vəziyyətlə bağlı. Eyni zamanda Mərkəzi Bankın bu baxımdan da çox ciddi qəbahətini də bir tərəfdən görməmək mümkün olmur ki, ölkə iqtisadiyyatı ümumiyyətlə necədirsə, ölkə iqtisadiyyatının keyfiyyət göstəriciləri nədirsə, onu sifətli ifadə edən milli valyutalarda təxminən o cür olur. Ona görə də Mərkəzi Bankdan əlahiddə bir gözləntilər və əlavə qərarlar da bəlkə də olmaya bilərdi. Çünki Mərkəzi Bank mövcud resursları daxilində nə mümkündirsə onu etməyə çalışırdı. Amma mən qarşısını almaq mümkün deyildi deyəndə, yəni bu sualı verəndə tək Mərkəzi Bankın atacağı addımları deyil, hakimiyyətin, Azərbaycan hakimiyyətinin, Azərbaycan hökumətinin atacağı addımları nəzərdə tuturdum. Yəni iqtisadiyyatı elə bir vəziyyətə gətirmək olmazdı mı ki, manat bu səviyyəyə düşməsin? Təbii ki, ümumiyyətlə, hər hansı bir monetar sferada həyata keçirilmiş siyasət ümumilikdə yalnız həmin sferanı əhatə etmir. Bilirsiniz ki, bu ölkənin həm pul kredit siyasəti, fiskal sferanı əhatə edir. Hətta belə deyək ki, Amerikanın Fed-in uçot stavkalarının dəyişməsi ilə bağlı verdiyi qərar da yalnız monetar sferanı əhatə etməyəcək.
Eyni zamanda neftin qiymətinin də səviyyəsinə böyük təsir göstərəcək. Amerikanın özünün 40 illi neftin ixracatı ilə bağlı embargoların aradan qaldırılması da ona gətirib çıxaracaq ki, dünyada həm də neftin qiymətinin ucuzlaşması tendensiyası yüksələcək. Yəni, bütün bunlar onu deməyə əsas verir ki, hər hansı bir monetar sferada baş verən tənzimlənmə siyasətinin həyata keçirilməsi nəticə itibarilə həmin sferadakı vəziyyətin məhdudlaşması ilə kifayətlənmir. Bu, digər sferadakı hər hansı bir vəziyyətlə ya koordinasiya olunmalı idi, əlahiddə həyata keçirilən siyasətin isə heç bir perspektivi yoxdur. Çünki əgər monetar siyasəti həyata keçirdiyimiz zaman biz büdcə daxil olmalarında yığım əmsallarının yüksəlməsi, büdcə verici siyasətində hansı vəziyyətin yaranacağı ilə bağlı təxminən təsəvvürlərimiz olmalı idi. Ola bilməz ki, ölkənin pul kredit siyasətində tamamilə başqa bir siyasət yürüdülsün, fiskal addımlar isə onu tamamlamasın. Yaxud da ki, ölkənin fiskal siyasəti tamamilə başqa istiqamətdə həyata keçirilsin, ölkənin gömrük orqanlarının həyata keçirdiyi gömrük tənzimlənmələri isə tamamilə ondan fərqli olsun. Məhəmməd bəy, sizdən xahiş edəcəm, çünki artıq mənim özümün də yəni bir iqtisadçı deyiləm, ona görə biraz beynim qarışmağa başladı. Terminləri daha rahat şəkildə insanlara çatdıraq ki, yəni fiskal əmsal nədir, yəni bunlar nədir, bunları daha rahat şəkildə, loru dildə yəni, insanlara başlasalar yəni, ki, onlar başa düşsünlər, asan olsun onlara. Mərkəzi Bankın həyata keçirdiyi indiki siyasət elə həyata keçirilməli idi ki, ölkənin büdcə verici siyasəti ilə bağlı əlaqəli sahələri də nəzərə alsın. Aha. Yaxud vergi büdcə siyasəti ilə bağlı həyata keçirilmiş siyasət, vergilərin yığımlarının artırılması, azaldılması, neft fondunun aktivlərinin azalması və büdcə daxilmalarında çəkisinin azalması, bütün bunlar, yəni bütün bir iqtisadi sistemin tərkib elementləridir. Mən qeyd etmək istəyirəm ki, bunları ayrı-ayrılıqda təsəvvür etmək və onlar üzərində ayrı-ayrılıqda siyasət qurmağın özü konkret olaraq hər zaman neqativ bir nəticələrə gətirib çıxarır. Və bütün əslində bunlar da ölkədə Mərkəzi Bankın tutaq ki, yaxşı siyasət yürütdüyünə xəbər verirsə, amma ümumilikdə digər sahələrdə vəziyyət yaxşı deyilsə, əlahiddə atılan hər hansı bir yaxşı addımlar da yaxşı sonluğa gətirib çıxarmayacaq. Yəni, söhbət bundan gedir ki, ölkə iqtisadiyyatının liberal iqtisadi siyasət yoxdur, monopoliya güclüdür, korrupsiya vergiləri qalır və bütün bunlar onu deməyə əsas verir ki, əlahiddə bir sahədə biz islahatlar kursunu həyata keçirməklə ən yaxşı halda pul kredit siyasətindən müəyyən-müəyyəndə sabitləşmə kurslarına həyata keçirə bilərik. İslahat olmalıdır. Təbii ki, bir tərəf yox, müxtəlif istiqamətli olmalıdır. Bu, iqtisadi liberallaşma olmalıdır. İqtisadi liberallaşma, yəni iqtisadi açılımlar. Təbii, azad iqtisadiyyat. Azad iqtisadiyyat olmalıdır. İqtisadiyyatda inisiyativin qarşısını kəsən amillər aradan qaldırılmalıdır. Ölkənin xarici iqtisadi siyasətində liberallaşma kursu həyata keçirilməlidir. Ölkə beynəlxalq iqtisadi bloklarda təmsil olmalıdır. Dünya Ticarət Təşkilatı beynəlxalq bloklar deyəndə Ümumdünya Ticarət Təşkilatı yəni ki. Ümumdünya Ticarət Təşkilatı var. Avropa İttifaqının şərq tərəfdaşı proqramında iştirakçılıq məsələsi vardır. Və ümumilikdə belə deyək ki, beynəlxalq iqtisadi bloklarda təmsilçi, təşkilatlarda təmsilçilik hesabına. Ölkədə hansı belə deyək ki, iqtisadi inteqrasiyadan uğur əldə etmək mümkündürsə, bunları etmək lazımdır. Əgər bunlar bu günləri Mərkəzi Bankın həyata keçirdiyi siyasət hər hansı bir zaman kəsiyi də məhdudlaşırsa, bu deməkdir ki, bu addımın da konkret nəticəsi olmayacaqdır. Yəni bunlar bütün ümumilikdə ölkənin iqtisadi açılımları özündə ifadə etməlidir. Əks halda biz epizodik uğurlar olacaq, yenə də hər hansı bir böhran və ya tənəzzül elementlərinin güclənməsi müşahidə olunacaq. İndi gəlin, belə deyək də, xırdalayaq, tam olaraq xırdalayaq. Misal üçün, islahatlar dedik, açılımlar dedik, iqtisadi liberallıq olsun dedik, haradan başlamalıydıq, hansı sahədən? Kənd təsərrüfatı sahəsi mi, gömrük mü və yaxud da ki, digər sahələr mi? Nə təklif edərdiniz, Məhəmməd bəy? Birinci, qeyri-neft sektorundan başlamaq istəyiriksə ki, artıq biz bilirdik ki, 2012-ci ildə Azərbaycanın neft təhsilat dövrü, pik dövrü geridə qalır. Azərbaycanın post-neft dövrü başlayır. Bəli. Post-neft dövrünün öz çətinlikləri var. O çətinliklər əsasən qeyri-neft sektorundan ölkənin həm ümumi daxili məhsulunda, həm büdcə daxil olmalarında artımına nail olmaq lazımdır. Və belə bir vəziyyətdə şübhəsiz ki, qeyri-neft sektorunun konkret olaraq bir neçə prioritetlərini müəyyənləşdirmək lazımdır. İqtisadi diversifikasiyada biz müəyyənləşdirməliyik ki, tutaq ki, Azərbaycan qeyri-neft sektorunda hansı sahələrin inkişafını özü üçün daha vacib hesab edir. Məsələn, İKT-ni, ola bilsin aqrar sektoru, turizmi, xidmət sferası və s.
Amma bizdə tutaq ki, qeyri-neft sektoru zəif inkişaf etdiyi üçün bu günləri Azərbaycanın ixracatında qeyri-neft ixracatının payı cəmi 4.5-5%-dən yuxarı deyil. Əgər biz bunu valyuta ilə konvertasiya etsə, bu təxminən 1.8-2 milyard dollar arasında bir vəsaitdən gedir. Bu əslində böyük bir vəsait deyil. Söhbət bu vəsait təxminən Ermənistanın ümumi ixracatı qədərdir. Hı-hı. Bu vəsait Gürcüstanın ixracatından müəyyən mənada geri qalmaları özündə ehtiva edir. Azərbaycanın bir tərəfdən böyük neft gəlirləri mərhələsinə daxil olur. Böyük neft gəlirlərinin əldə olunmuş vəsaitlər büdcədən kənar fondlar vasitəsilə iri investisiya layihələrinə xərclənir. Ölkənin xarici borcları artır. Artıq bilirsiniz ki, yalnız dövlət zəmanəti ilə alınan borclar, dövlətin özünün borcları 15 milyard dollardır. Bu artıq ümumi daxili məhsulda əhəmiyyətli bir pay edir. Hətta təhlükəli həddə də yaxınlaşır. Az pul deyil. Təbii. Vaxt var idi ki, mən sizə müqayisə üçün deyə bilərəm ki, 1994-cü ildə əsrin kontraktı yerli imzalanırdı. Onda Azərbaycanın adam başına düşən xarici borcu miqdarı 9 dollar idi. Amma bugün Azərbaycanın adam başına düşən xarici borcunun səviyyəsi 1200 dolların üzərindədir. Və bir tərəfdən maraqlı bir paradoksal vəziyyət yaranır. Ölkənin bir tərəfdən gəlirləri artır, böyük neft gəlirləri mərhələsini yaşayır. Post-neft dövrünün hələ yenicə daxil olubdur, çox ciddi çətinliklər yoxdur, olmamalı idi əslində. Amma bir tərəfdən də ölkənin xarici borçlamaları artır. Xarici borçlamanın bu Mən elə bax istəyərdim, bu paradoksa bir aydınlıq gətirək. Necə olur? Kasıb bir dövrdə yaşayan Azərbaycanın o vaxtı 94-cü ildə cəmi adam başına düşən borcu 9 dollar eləyir. Bu qədər gəlir Azərbaycana. Xeyli ildir ki, Azərbaycana gəlirlər gəlir və indi 1200 dollar. Yəni onda bu gəlirlər hara getdi? Yəni borcları qaytarmaq mümkün deyil və borçlar niyə artıb ki? Bilirsiniz ki, Azərbaycanın ümumiyyətlə neft-qaz gəlirlərini əldə etdiyi vəsait 118 milyard dollar olubdur. Bunun cəmi biz faktiki olaraq əhəmiyyətli bir hissəsi xərclənib. Cəmi neft fondunda 35 milyard dollar vəsait qalıbdır. Artıq dünən elan olmuş vəziyyətə görə 34 milyard da artıq aktiv qalıbdır. Və belə bir vəziyyətdə biz bir tərəfdən əhəmiyyətli neft pullarını xərcləmişik. Digər tərəfdən həm də xarici borçlama ilə üz-üzə qalırıq. Təbii ki, sual oluna bilər ki, onda bizim Cənubi Qafqaz Respublikaları ilə müqayisə edək ki, bizdə xarici borcunun bu səviyyə artmasının səbəbi nədir? Məsələn, Gürcüstan və Ermənistanda xarici borcunun səviyyəsi 4.2-4.5 milyard dollar səviyyəsindədir. Hətta 5 milyardı keçmir. Həmin ölkələrin heç bir təbii resursu yoxdur. Böyük resurs üstünlükləri olmadığı halda daxil olmalar da yoxdur. Həmin ölkələrdə təbii ki, adam başına bölünür, onlarda xarici borcun səviyyəsi artıq olur. Amma ümumilikdə Azərbaycanın bu qədər xarici borcun artması, iri investisiya layihələrinin həyata keçirilməsi, çox iri layihələrin həyata keçirilməsi, söhbət Avropa oyunları kimi, Avropa oyunları, Olimpiya oyunları kimi böyük oyunlardan gedir. Hətta bundan sonraki planlaşdırdığımız bəzi oyunlar açıq Azərbaycan büdcəsini və büdcədən kənar fondlarını əhəmiyyətli sürətdə belə deyək də, lazımsız istiqamətləri xərclənməsinə gətirib çıxarır. Bunlar Amma Azərbaycanın dövlət neft fondu var ki, orada neft pulları yığılır. Müəyyən faizi ora transfer olunur neft pullarının. Yəni onunla da mı ödəmək mümkün deyil? Ümumiyyətlə orada pul var mı? Təbii var. Orada 34 milyard bizim vəsaitimiz var. Amma 34 milyard vəsait üzərində bu günləri bizim sərəncam vermə hüquqlarımız yoxdur. Yəni onlar bilirsiniz ki, xarici ölkələrdə beynəlxalq maliyyə qurumlarını idarə etməyə verilibdir və idarə etmədən əldə olmuş gəlirlər hesabına biz həmin vəsaitləri ölkənin maliyyə axın kanalları qəbul edir. Bu böyük bir vəsait də deyil. Burada illik ortalama bizim gəlirli səviyyəmiz hətta 1% də deyil. 0.87%-dən söhbət gedir. Və belə bir vəziyyətdə açığı Mərkəzi Bankın aktivləri sürətləriyir. Neft fondunun aktivləri xarici idarə etmədədir və onun əlavə olaraq rentabilli səviyyəsi yüksək deyil. Və eyni zamanda iqtisadiyyatın özündə də müxtəlif sektorlardan həm ümumi daxili məhsulun bir ÜDM-in piroqunun formalaşmasına, eyni zamanda büdcət daxil olmalarında müxtəlif sektorlardakı proporsional bölgü də mövcud deyil. Və belə bir vəziyyətdə biz yalnız, belə deyək, neft fonduna yalnız təhlükəsiz yastığı kimi baxa bilirik. Neft fondunun özünün aktivləri artanda bu dolayısıyla dövlət büdcənin gəlir hissəsinin artımına səbəb olur.
Orada azalmalar olanda, dünyada neftin qiyməti aşağı düşəndə, yaxud Azərbaycan hasilatı dəyişəndə bizim daxil olma kanallarımız da daralır. Demək ki, biz bu həyata keçirdiyimiz bu istiqamətli siyasətin eyni zamanda yaxın və uzaq dövrdə neqativ təsirləri də hiss olunmaqdadır. Məhəmməd bəy, mən istəyirdim ki, bunu bu məsələyə də bir aydınlıq gətirəsiniz. Bu çaşqınlıq yaradıb insanlarda. Əgər üzən məzən nədirsə, niyə onda mərkəzi bank buna bir rəqəm qoyur? Misal üçün, bugünlərin rəsmi məzənnə açıqlandı, bir tam %55 bir dollar, bir tam %55 manata. Bu, üzən məzənnədə adətən belə olmalıdırmı, yoxsa bu elə devalvasiyadır? Yox, üzən məzənnədə ümumiyyətlə qiymət, belə deyək də, bazarda tələbin, təklifin öhdəsinə bağlıdır. Amma deyək ki, konkret olaraq devalvasiya ilə bağlı qərarda hər hansı bir məzənnə həddi müəyyənləşdirilir. Ona görə də indiki halda Mərkəzi Bankın həyata keçirdiyi siyasəti də bir mənalı qiymətləndirmək olmaz. Çünki bu hələli sadəcə olaraq ictimai rəydə təzyiqi normallaşdırmaq üçün bu addım atılır. Yəni deyirsiniz ki, manatı üzən məzənnə ilə yəni buraxsaydılar, bundan da aşağı gedə bilərdi bir gün içində. Bundan bir gün içərisində baş verməyəcəkdi, amma sürətlə manatın dəyərini itirilməsi bir neçə həftədə ola bilsin. Amma kifayət qədər itirdik, 47%. Bu daha çox belə deyək, itkilər onunla bağlıdır ki, bazarda xeyli ajotaj var. Aha. Bazarda bazar iştirakçılarının qeyri-müəyyənlik hökm sürür. Bazarda dolların yığılmasının səbəbini Mərkəzi Bank müəyyənləşdirə bilmir. Vəziyyətin bu zaman kəsində əhatə olunması daha çox Amerikanın Fed-in uçot stavkalarının dəyişilməsi, dollar tələbinin artması, eyni zamanda ölkədə açıq etiraf etmək lazımdır ki, ABŞ Konqresində demokratiya aktı ilə bağlı da qərarın qəbulu və bəzi ümumiyyətlə vəzifəli şəxslərin həmin sanksiyaların təsir dairəsində düşəcəyi ehtimalı, həmin müəyyən çevrələrin ümumiyyətlə dollarla yığım aparmaq marağını daha çox stimullaşdırdı və belə bir vəziyyətdə şübhəsiz ki, həm dolların ümumiyyətlə bazardan yığışdırılması baş verdi. Eyni zamanda Mərkəzi Bankın sadəcə olaraq bu prosesi tənzimlənməsi üçün intervensiya etdi. Bazarda belə deyək də, indiyə qədər əgər gün ərzində 40 milyon manat həcmində intervensiya nəzərdə tutulurdusa, bu əgər 8 gün ərzində 320 milyon manat, 300 milyon manat civarında həyata keçirilirdisə, indi artıq 750 milyon manat həcmində baş verdi. Bu onu göstərirdi ki, əslində Mərkəzi Bank bazardakı mövcud vəziyyətin belə deyək də, istehlaklı davranışlarını ciddi təhlil etməli idi. Dolların yığılma səbəbləri araşdırılmalı idi. Və çoxlu sayda səbəblər araşdırılandan sonra özünün siyasətini müəyyənləşdirməli idi. Amma indiki halda sanki qeyri-müəyyənlik fonunda Mərkəzi Bank hələli bu qərarı qəbul edibdir. Ola bilsin ki, bir neçə bir aydan sonra tamamilə başqa qərar versin. Yəni, üzən məzənnəyə keçsin. Bu üzən məzənnə deyil, amma rəsmi məlumatlarında üzən məzənnə kimi göstərilir. Amma deməli, bu üzən məzənnədir, bu devalvasiyadır. Üzən məzənnənin konkret olaraq, yenə qeyd edirəm burada, bu bir gündə qərar qəbul olunduğu üçün bunun konkret olaraq sadəcə hədd müəyyənləşdirilibdir. Bu artıq devalvasiya həddidir əslində, amma üzən məzənnənin elan olunması o deməkdir ki, artıq bazara heç bir halda Mərkəzi Bank müdaxilə etmir. Artıq tükən bazardan yəqin ki, xəbəriniz var, satışlar bəzi mağazalar artıq məhdudlaşdırıblar satışları, valyuta dəyişmə məntəqələri işləmir. Bugün demək olar ki, bir çoxunda işləmirdi. Panikadadır insanlar. Nə etməlidir insanlar? Yəni, bu nə etsinlər? Nə məsləhət görərsiniz insanlara? Açığı, yəni, tükənlər niyə işləməsin ki? Mağazalar niyə işləməsin ki? Nədən ehtiyat edirlər? Açığı, bu vəziyyətə aydınlığı Mərkəzi Bank gətirməlidir ki, bazarda bizim həyata keçirdiyimiz bu cür belə deyək də, pul kredit siyasətinin konkret hədəfləri bundan ibarətdir. Biz yaxın dövr üçün bazarda maliyyə sabitliyini, valyuta sabitliyini həyata keçirmək üçün hansısa bir addımları planlaşdırırıq. Amma indiki halda Mərkəzi Bankın həyata keçirdiyi bu cür siyasəti əsaslandırması ortada yoxdur. Problemlər bundan ibarətdir. Eyni zamanda bazar iştirakçılarının nə etmək ilə bağlı qərarı da ona görə daha çox belə deyək də, qeyri-müəyyən hal alıbdır. Əslində Mərkəzi Bank həyata keçirdi bu siyasətlə əsaslandırmalı idi ki, necə ki, vaxtilə 21 fevral 2015-ci il devalvasiya qərarında əsaslandırması bundan ibarət idi ki, ölkə ixracat potensialının artırılması üçün
devalvasiya qərarı qəbul edir. Devalvasiya qərarı konkret məqsədlər müəyyənləşdirilirdi ki, ölkəni qeyri-neft ixracatı stimullaşdırmaq istəyir. Amma indiki halda Mərkəzi Bankın həyata keçirdiyi siyasət sürətlə Mərkəzi Bank intervensiya siyasətindən sonra bazara daha çox valyuta ötürməsindən sonra yaranmış ajotajın təsiri altında qərar verilibdir. Yəni biz bunu dayandırmaq üçün müəyyən konkret bir qiymət koridoru həddi müəyyənləşdirir və bununla da belə deyək, heç olmasa dolların alışını zəiflətmək istəyirlər. Amma indiki halda həyata keçirilmiş bu cür siyasətin nə qədər effektiv olacağını açıqı demək çox çətindir. İlk sualda da mən dedim ki, fevral ayında devalvasiya olduqdan sonra gözlənilirdi ki, yenidən devalvasiya olacaq və sizin dediyiniz kimi ixracat potensialını artırmaq məqsədi ilə kimi bunu qələmə vermişdilər. Və ondan sonra ekspertlər ilə siz də digərlər də çıxış edirdilər, hökumətə yollar göstərirdilər, qeyri-neft sektorunun inkişafına bağlı siz dediniz iqtisadi liberallıq falan, yəni bunlar hamısı təklif olmuş idi. Amma bütün bunlar demək olar ki, heç biri həyata keçmədi və yenidən devalvasiya oldu. Niyə keçirmədi? Kimlər maraqlı deyil ki, bunların həyata keçirilməsində, Məhəmməd bəy? Təbii ki, bu hökumət daxilindəki hər hansı bir siyasətlə bağlı məsələdir. Mən orada hökumətin konkret olaraq ünvanlı proqramlar həyata keçirilməsinə bağlı nəsə deyə bilmirəm. Amma hər halda bu siyasəti ən azı yarımçıq siyasət adlandırmaq olar. Çünki bundan sonra atılan hər hansı bir ilkin olaraq atılan addım 21 fevral 2015-ci il devalvasiya qərarından sonra həyata keçirilmiş Mərkəzi Bankın siyasəti həmin birinci ilk addımla tamamlanmır. Burada yəni biraz sinxron davranışdan söhbət getmir. Sadəcə olaraq hansısa sanki belə qeyri-müəyyən vəziyyətdə buraxıldı. Ayda təxminən 1.2 milyard manat da həcmində manatın sabit və dönərli valyuta olaraq saxlanması üçün pullar xərcləndi və nəticədə hiss olundu ki, artıq bu formada manatı saxlamaq mümkün deyil və indiki belə bir qərar qəbul oldu. Əslində, əgər biz düşünürüksə ki, hansısa zaman kəsi üçün bu qərarların verilməsi vəziyyəti dəyişdirə bilər və buna özümüz inandırırıqsa, digərlərini də inandıra bilərik. Amma Mərkəzi Bankın həyata keçirdiyi bu siyasət onu göstərdi ki, İlkin olaraq həyata keçirilmiş addımla, nəzər tutmuş addımla, sonradan həyata keçirilmiş addım arasında bir qarşılıqlı əlaqə ümumiyyətlə yoxdur və buna görə də Mərkəzi Bankın indiki halda 15.4 milyard manatdan, 5.5 milyard manata qədər aktivlərin əridilməsindən sonra həyata keçirdiyi siyasəti əslində o daha önləyici tədbirli həyata keçirmək hesabına deyək ki, may ayında ata bilərdi. May ayında artıq bizim deyək ki, Mərkəzi Bankın aktivləri 12 milyard idi və onda çox ciddi problemlər olmayacaqdı. Amma indi 10 milyard manat bizim aktivlər əriyibdir və bundan sonra atacağımız hər hansı bir addımlar da zəif və az olan bir aktivlərin daha sürətlə əriməsini gətirib çıxara bilər. O baxımdan, yəni mən ilk giriş söhbətimizdə də qeyd etdim ki, mən bunlar arasında açığı qarşılıqlı və sinxron davranışı görə bilmədim. İndi verəcəyim sual bəlkə də sizə bir qədər sadəlöv görünə bilər, amma bunu bir çox insanların dilindən vermək istəyirəm mən sizə. Bahalaşma gözlənilirmi və nə qədər səviyyəsində? Təbii ki, bazar iqtisadiyyatı prinsiplərində sektorların qarşılıqlı təsir prinsipinə görə hər hansı bir sektorda baş verən bahalaşma digər sektorlarda mütləq sirayət etməlidir və belə bir qarşılıqlı qiymət artımı onu gətirib çıxara bilər ki, ölkədə istehlak mallarında 20-30% qiymət artımları müşahidə oluna bilər. Ölkədə ümumiyyətlə hər hansı bir sahələrdə xüsusilə də inflyasiya təzyiqləri güclənə bilər. Ölkənin xarici ticarət dövriyyəsində azalmalar müşahidə oluna bilər. Ölkədə işgüzar aktivlik xeyli düşünürəm ki, azalacaqdır. Ölkədə ümumiyyətlə daxili investorların xarici ölkələrə investisiya axınları güclənə bilər. Ölkədə ümumiyyətlə miqrant mühacir kapitalı xarici ölkələrdə, xüsusilə də Orta Asiya, Rusiya axın imkanları yarana bilər və bütün bunlar ümumilikdə həm də büdcəyə daxil olmalarına çox neqativ təsir göstərə bilər ki, bu da açıqı yalnız idarə etməklə bağlı deyil, eyni zamanda Orta Statistik Azərbaycanının həyat tərzində çox neqativ təsir göstərə bilər. Bahalaşma? Təbii ki, bahalaşma. Neçə faiz? Negativlərin hamısını saydıq, amma konkret rəqəm yəqin. 20-30%-dən yəqin aşağı baş verməsi bahalaşma. Olacaq. Bəli. Bunun qarşısını almaq heç yerə mümkün deyil. Hər halda hökumət bununla bağlı vaxtında addımlar atsaydı mümkündür, amma
artıq düşünürəm ki, indi də ola bilsin ki, hər hansı bir addımlar planlaşdırılır. Yəni, Azərbaycan hökumət başa düşməli idi ki, əgər böhran və ya güclü tənəzzül elementləri varsa iqtisadiyyatda, burada antiböhran proqramları olmalıdır. Biz amma birinci antiböhran proqramları o zaman meydana çıxır ki, ümumiyyətlə bu xəstəliyin özünü etiraf edirsiniz, sonra diaqnoz qoymağa başlayırsınız. Antiböhran proqramının olmaması əslində, ümumiyyətlə böhranı inkar etmək deməkdir və belə bir vəziyyətdə açığı böhranı heçə almaq və onu heçə almaqdan gəlmək əslində vəziyyətimizi daha da çətinləşdirir və bütün davranışlar da onu göstərir ki, hökumətin ümumiyyətlə belə bir böhranını etiraf etmək yaxud da ki, antiböhran proqramı hazırlamaq hələlik niyyət ortada yoxdur. Olan oldu, keçən keçdi artıq, yəni geriyə addım yoxdur, devalvasiya baş verdi. Yəni artıq manat bir xeyli 47% aşağı düşdü. Məzənnəsi aşağı düşdü. Və bu vaxta qədərdi, yəni keçənlərə baxıb bir kök sötürməyək. Yəni bu vaxta qədər sizin dediyiniz kimi islahatlar aparılmadı ki, bu manat bu vəziyyətə düşməsin. Amma bundan daha vəziyyət siz dediyiniz kimi aşağı gedə bilər manat. Bunu qorumaqdan ötürü hökumət hansı addımlar atmalıdır? Nə təklif edərdiniz? Hökumət vəziyyətdən çıxmaq üçün ən azından. Hökumət təbii ki, addımlar atması üçün bu ola bilsin ki, bu addımlar tez bir zamanda konkret nəticəsi olmayacaqdır. Amma hər halda vəziyyətin yumşalmasına xidmət edə bilər. Burada xüsusilə də biznes üzərində məmur patronajlığının aradan qaldırılması, xüsusilə də azad sahibkarlıq şəraitinin yaradılması, qeyri-neft sektorunun inkişafı üçün nə mümkündürsə etmək, Azərbaycanın beynəlxalq maliyyə qurumlarından böyük məbləğdə kredit asılılığını daha çox həvəslə xarici borclanmaya girmək yox, daxili resurslar hesabına vəziyyəti qoruyub saxlamaq, eyni zamanda vətəndaşların sahibkarlıq təşəbbüslərinə təşviq etmək lazımdır. Xüsusilə də burada mən qeyd etmək istəyərdim ki, iqtisadi ombudsman aparat və institutu yaradılmalıdır. İllərdir ölkədə, bu səslənir ancaq... Təbii, yəni bu vəziyyətdə açıb bizim sahibkarların, zərərə düşən hər hansı bir iş adamlarının ünvanlı və müraciət eləyəsi bir qapıları olmalıdır. Amma indiki halda sanki bu qeyri-müəyyənliyə görə sahibkarlar nə edəcəyini bilmir, bazar iştirakçıları hansı addım atacaqlarını bilmir və belə bir vəziyyətdə sanki iş, hamı belə deyək də, daha çox bazardan gəlir əldə etmək məqsədi ilə hər hansı bir hərəkətlər və ya planlar hazırlamaq, onları həyata keçirmək yox, daha çox mövcud gəlirini bazarın təzyiqlərini necə qorumaq haqqında düşünür. Və bu cür konservativ siyasət nəticə etibarilə ölkədə işgüzar aktivliyinin azalmasından gətirib çıxarır. Ölkənin işgüzar aktivliyinin azalması ölkənin büdcə daxil olmalarını çətinləşdirir və vətəndaşlar daha çox istehlak etmək yox, daha çox minimum istehlak etmək və gəliri minimumlaşdırmaq haqqında düşünür ki, bu da ümumilikdə həm ümumiyyətlə ailə büdcələrinə, həm də ümumiyyətlə dövlət büdcəsinin gəlir imkanlarına neqativ təsir göstərir. 2015-ci ilin sonunda baş verdi bu devalvasiya. Dediyimiz kimi artıq ikinci hadisədir ki, devalvasiya hadisəsidir ki, bu baş verir 2015-ci ildə. 2016-cı ildən ehtiyat edənlər var. Eyni zamanda Prezident İlham Əliyev də çıxışlarının birində dedi ki, 2016-cı il ağır il olacaq. Siz nə gözləyirsiniz? Siz də bu pessimizmi bölüşürsünüzmü, yoxsa haradasa bir optimist bir nələrsə var, qığılcımlar var? Kamran bəy, ümumiyyətlə, yalancı ümidlə yaşamağa dəyməz. Reallığı demək lazım. Hə, mən realistik olmaq daha doğrusudur, amma sonra tərif demək də olar, kim istəyirsə desin. Amma real vəziyyət elə bir həddə gəlib çatıb ki, həqiqəti demək üçün güzəşdə getmək lazım deyil. Əslində, vəziyyət bizim təsəvvür etdiyimizdən də ağır oldu. Çünki biz ən azı planlaşdırdıq ki, may ayında bu Mərkəzi Bankda böhran əlamətləri ola bilər. Bununla bağlı hər hansı bir addımlar atıla bilər. Amma biz təsəvvür etdiyimizdən 3-4 ayda proses önə çəkildi. Və bütün bunlar onu deməyə əsas verir ki, Mərkəzi Bankın həyata keçirdiyi siyasətdən sonra ölkədə yaranmış vəziyyətin aradan qaldırılması üçün hökumətin iqtisadi xətti qurumlarını bircə razılaşdırmış planları olmalıdır ki, bu vəziyyətdən çıxmaq üçün bu vəziyyəti təhlil edib, dəyərləndirmək və vəziyyətdən çıxış yolları axtarmaq lazımdır. Çünki vəziyyət, yenə də qeyd edirəm, həm daxildə vəziyyət bizim təsəvvür etdiyimiz kimi olmadı. Digər tərəfdən beynəlxalq təzyiqlər də güclənir. Söhbət Amerikanın neft ixracatına embargonun aradan qaldırılması, dolların dəyər qazanması, resurslu asılı ölkələrdə milli valyutaların daha çox dəyər itirməsi riski ilə üz-üzə qalırıq.
Və belə bir vəziyyətdə şübhəsiz ki, ölkə iqtisadiyyatı həm daxilindən bir dinamizm güclənməlidir, həm də ki, xarici təzyiqlərə önləmə imkanları olmalıdır. İqtisadiyyatın bu cür immunitetli, güclü, müqavimətli iqtisadiyyat qurulması üçün birinci iqtisadiyyat özün konstruksiyası düzgün olmalıdır. Bizdə iqtisadi konstruksiya problemi var. İqtisadi konstruksiyamız düzgün qurulmadığı üçün həmin o əyri formada olan qabın içərisində ən dəyərli məhlulu töksək də belə, yenə də həmin o forma alacaq. Ona görə də bizim orada hansı dəyərli məhlul tökməyimiz həmin konstruksiyanı dəyişmir. Bu baxımdan bizim problemlərin əsası iqtisadi konstruksiya problemi olur. Dediyinizdən belə anladım ki, həqiqət acı olsa da onu həmişə demək lazımdır, düzgününü demək lazımdır. Fikrim Təşəkkür edirəm Məhəmməd bəy, studiyamıza gəldiyiniz üçün və suallarımızı cavablandırdığınız üçün aktual verilişini bugünkü buraxılışda belə yekunlaşdı. Qonağımız iqtisadçı ekspert Məhəmməd Talıblı idi. Növbəti görüşlərdək.